Amerika'ya realdan baxırsınız, Amerika Birleşmiş Ştatlarının paytaxt Vaşinqtondayıq. Hər kəsin marağına səbəb olan NATO zirvəsinin görüşləri bugün biz Amerika Birleşmiş Ştatlarında Ağ Evin önündə Johns Hopkins Universitetinin politolog Əli Məmmədovla söhbət aparacağıq və Amerika rəhbərliyinin Amerikanın NATO'da NATO zirvəsindən gözlədikləri və baş tutanlar. Əli salam. Neler baş verdi və neler gözlənilirdi və neler həyata keçdi? Ümumiyyətlə, tarixə və hazır ki, qlobal proseslərə nəzər salsaq, Vilnius sammitinin nə qədər əhəmiyyət kəsb elədiyini rahatlıqla başa düşə bilərik. Çünki xüsusilə son vaxtlarda, demək olar ki, tarixdə ilk dəfədir ki, soyuq müharibədən indiyə qədər, bir iki istisna olmaqla tarixdə ilk dəfədir ki, NATO bu qədər aktivdir və tarixdəki ən aktiv dövrlərindən birini yaşayır hal-hazırda. Ona görə də Vilnius sammiti demək olar ki, gələcək dünya ilə bağlı qərarları verə biləcək mexanizmalardan biridir. Və aydındır ki, görüş müəyyən qədər uğurlu olubdur. Yəni bunlarda misal vermək olar, İsveçin artıq NATO üzv olmasına heç bir maniyə qalmaması, Ukrayna ilə NATO arasındakı komissiyanın konsul statusunu artıq artırılması, yəni o deməkdir ki, artıq Ukrayna və NATO arasındakı əməkdaşlıq daha da güclənəcək və Ukraynanın NATO üzvü olmasına gedən proses də daha da tezləşə bilər. Və ən əsas məsələlərdən biri də odur ki, Avropa və Ukrayna təhlükəsizliyi ilə bağlı daha çox resursların xərclənəcəyinə qərar verildi. Amma əlbəttə ki, Vilnius sammiti özlüyündə tək başına çox böyük bir dəyişikliyə əslində səbəb olmayıbdır. Çünki buna belə baxmaq olar ki, Vilnius prosesi daha çox Madrid sammiti ilə gələcək Vaşinqton sammiti arasındakı bir körpü kimi rol oynayır. Çünki Madrid sammitinə müqayisə eləsə əgər Vilnius sammitini, Madrid sammitində daha qəti addımlar atılmışdı, daha kəskin qərarlar verilmişdi, məsələn, NATO-nun hədəflərinin artıq dəqiqləşdirilməsi kimi. Bu dəfə amma biraz hazır ki, vəziyyətdən irəli gələrək, dövlət rəsmiləri biraz daha ehtiyatlı davranmağı seçdilər, Amerikada daxil olmaqla və əlbəttə ki, bunların ən böyük göstəricilərindən biri Ukraynaya heç bir zəmanət verilməməsidir. Və bu da biraz əslində aydındır, çünki hal-hazırda müharibə daha qızğın şəkildə davam edir və Ukraynanın xüsusilə son hücumları gözlənilən qədər çox effektiv olmayıbdır. Yəni bu vəziyyətdə belə bir qərarın verilməməsi əslində başa düşüləndir. Və onsuz da gözlənilmirdi, çünki əvvəldən də Amerika Prezidenti Joe Biden belə bir şeyin, hər hansısa bir üzvlük təklif eləməyin çox da məntiqli olmadığını dedi indiki vəziyyətdə. Və bu da tam olaraq Amerikan maraqlarına uyğundur. Çünki düzdür, Amerikan strateji maraqları NATO-nun genişlənməsini, güclənməsini üstün sayır, amma eyni zamanda da öz rəqibləri ilə üz-üzə birbaşa bir müharibəyə girmək də istəmir Amerika Birləşmiş Ştatları. Təbii ki, Ukraynanın hal-hazırda daxil olması, ki bu hal-hazırda mümkün deyil, çünki bir müharibə var. Amma hətta müharibədən sonraya bir üzvlük sözü verilsə belə, bir zəmanət verilsə belə, bunun özü belə bir risk yaradır Amerika Birləşmiş Ştatları üçün. Çünki bu istər-istəməz müharibəni daha da uzada bilər və eyni zamanda daha da qəlizləşdirə bilər və daha da böyük təhlükə ondan ibarətdir ki, və artıq nüvə silahlarının da istifadəsinə gətirib çıxara bilər. Ona görə hal-hazırda biraz daha ehtiyatlı davranırlar və təbii ki, üzv olduğu təqdirdə bu biraz açığı gələcəkdə bunun zamanı da göstərəcək. Düzdür, təbii ki, güc olaraq nə qədər NATO güclənsə də, bir o qədər də əslində rəqibləri də özünə cəlb eləyir. O baxımdan yəni demək olar ki, hələ ki belə bir riskli addım atmazlar. Amma təbii ki, gələn ilki Vaşinqton sammitində daha qəti addımlar atılacağı gözlənilir. Təbii ki, bu da müharibənin gedişatından asılıdır. Və hətta müharibə o vaxtda bitsə belə, necə bitəcəyi də önəmlidir. Məsələn, Ukraynanın deyək ki, yenə də ərazi problemləri qalsa bitdikdən sonra və ya nəsə həll olunmamış məsələlər qalsa, yenə də böyük ehtimal ki, NATO-da ən azından bir neçə ölkə Ukraynanı qəbul eləmək istəməyəcək. Bugün NATO zirvəsindən danışdıq və Amerika Birləşmiş Ştatlarının düşündükləri, əldə etdikləri və gələcəkdə baş verənlər, onu da qeyd edək ki, 2024-cü ildə NATO-nun növbəti görüşü, NATO zirvəsinin növbəti görüşü Vaşinqtonda keçiriləcəkdir.